Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Aparıcı Zaur Bəxşəliyevin əməliyyat otağında çəkdiyi video qınağa səbəb olub. Manşetas xəbər verir ki, aparıcı Afşin Nazəri ilə birgə oxuduğu Dəli Oldu Getdi adlı mahnısını həkimin burun əməliyyat prosesi zamanı səsləndirməsi tənqid edilib. Əməliyyat edən həkimin fikrinin yayındırılması xəstənin həyatını riskə atıb, sosial şəbəkə istifadəçiləri Zaur Bəxşəliyevin və həkimin bu addımını sərt tənqid ediblər.